Bakıda ictimai nəqliyyat sistemində yenilik olan ilk nəqliyyat mübadilə mərkəzi Koroğlu metro stansiyasının yaxınlığında yaradılıb. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev bildirir ki, nəqliyyat mübadilə mərkəzlərinin yaradılmasında məqsəd nəqliyyatın nizamsız hərəkətinin qarşısını almaq, sıxlığı aradan qaldırmaqdır. Bakı Nəqliyyat Agentliyinin bununla bağlı hazırladığı konsepsiya əsasən ümumilikdə şəhər ərazisində 5 yerdə böyük nəqliyyat mübadilə mərkəzlərinin yaradılması nəzərdə tutulmuşdur. Artıq bunlardan Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi, Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi, eyni zamanda 28 may Nəqliyyat Mübadilə Mərkəzi hazırdır və sərnişinlərimizin istifadəsindədir. Bundan sonra artıq ətraf kənd və qəsəbələrdə kiçik nəqliyyat mübadilə mərkəzlərinin hazırlanması məsələsinə baxılacaq. Dəyənəqli Nəqliyyat Mübadilə Mərkəzindən bağlı bildirmək istəyirəm ki, bu mərkəzə 11 marşrut xətti üzrə gün ərzində 112 avtobus daxil olacaq, sərnişinlərimizə xidmət edəcək. Dərnəgün Nəqliyyat Mübadilə Mərkəzinin fəaliyyətə başlaması ilə əsasən ətraf kənd və qəsəbələrdən Azadlıq prospekti metro stansiyasına gələn marşrut xətlərinin son dayanacaq məntəqəsi dəyişdirilərək yeni mərkəzə köçürüləcək. Onu da qeyd edək ki, Dərnəgün Nəqliyyat Mübadilə Mərkəzi yanvarın 13-də istifadəyə veriləcək. İlhamə Kələyeva, İbrahim Səmədzadə, OTV.